Yeni büdcə ilk növbədə hərbiçilərin sayının artırılmasına yönəlib. Onların sayı təqribən 16 min nəfər artacaq. Bundan əlavə, hərbiçilərin maaşı 2,6% artırılacaq. Sənəd Ukraynaya hərbi yardım göstərilməsi, həmçinin hərbi sahədə Rusiyaya müqavimət göstərməyə yönəlmiş bir sıra tədbirlərin davam etdirilməsini nəzərdə tutur. Bundan başqa, Donald Trump deyib ki, Amerikanın rəqibləri və düşmənləri artıq fəzanın hərbiləşdirilməsinə başlayıblar və bu sahədə çox irəli gediblər. Xarici rəqib və düşmənlərimiz həyatı əhəmiyyətli kommunikasiyaları pozmağa, mahvarələri sıradan çıxarmağa imkan verən yeni texnologiyalar istehsal edərək artıq fəzanın hərbiləşdirilməsinə başlayıblar. Mən bəzi şeylər sezmişəm, siz onları nə etdiyini və nə dərəcədə irəli getdiyini heç görmək belə istəməzsiniz, deyə Trump bildirib. O əlavə edib ki, Çin hətta fəzada öz hərbi proqramlarını müşahidə etmək üçün yeni hərbi bölmə yaradıb. Amerikanın fəzada olması kifayət deyil, biz fəzada dominantlıq etməliyik, deyə Trump bildirib.